Salam dəyərli izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində Uğur Marketin tam arxasında belə bir 3 otaqlı evimiz satışa çıxıb. Gördüyünüz kimi həyətinə maşın girir. Normal bir dənə də əlavə stol üçün yer qalır. Evin yan hissəsinə keçməyə də yer var. Giriş hissədə sağ tərəfdə mətbəx üçün yer nəzərdə tutulub. Burada hamam ayaq yolusudur. Gördüyünüz kimi. Keçid eləyək digər otaqlara. Bura birinci otağımız. Burada ikinci otağımız. Pəncərələrin qabağı da açıqdır. Evimiz işıqlıdır, yəni gördüyünüz kimi. Təzə remontdan çıxıb tam təmirlidir. Əşyanı götür, gir, yaşa. Evlə bağlı dəyərli izləyicilərimiz, nə sualınız varsa səhifəmizdə əlaqə nömrəmiz var. Yəni hamının arzu istəyinə uyğun olacaq bir evdir. Normal da qiymətə satışa çıxarılıb. Qiymətlə bağlı nə sualınız varsa əlaqə nömrəmiz var. Sağ olun.